kəndində çalışan Mingəçevir şəhər sakini Qurban Məmmədov qarmonu təkmilləşdirdiyini deyir. O bildirir ki, bir qarmonda 512 orijinal səs ifa etməyin yolunu tapıb. Oradan buradan platalar, detallar yığdım, çertör çəkdim. 3 ay müddətində bunu əldə elədim. Gündə 5-10 saat işləməklə. Və linza altında işlənib. Bunu yəni gözlə işləmək qeyri-mümkündür. Göz görə bilərək, ancaq o işi ala bilməzsən oradan. Qurban Məmmədov iddia edir ki, bu ixtirasının dünyada analoqu yoxdur. Bu alətin düzəldilməsi üçün isə müxtəlif elektron sxemlərdən, 99 metr uzunluğunda naqildən istifadə edib. Həmin detalların sayəsində səslərin orijinallığı təmin olunub. Bu qarmonun bir çox üstünlükləri də var. Bunlardan biri də qarmonun öz orijinal səsi ilə bərabər seçilən hər hansı bir alətin səsini eyni anda ifa edilməsidir. Məsələn, orkestrdən ifa eləmək mümkündür. Məsələn, belə olar ki, məsələn, ya tütək səsinə, ya balaba, ya klarinet səsinə mi qoysan və eyni anda həm qarmonu dartırsan, həm klarinet səsi çıxır, həm qarmonunu. Elə bilirsən ki, iki nəfər ifa eləyir. Qarmona yazılan səslərin tutumu isə 1-2 gigabayt ölçüsündədir. Qurban Məmmədov bildirir ki, gələcəkdə bu üsulu simli alətlər üzərində də tətbiq edəcək. Elnar İbrahimova, Daşqın Abdullayev, Mingəçevir.